Verilişin baş sponsoru Andramed Tibb Merkezidir. Andramed, ailenizin tibb merkezi. Birlikte show efirdedir. Görmemeliydim, gelmemeliydim. Aydeniz kenarında. Sen mübarizsen. Bəli, mən mübarizəm. Bu insandan xoşu gəlmir, ayağını götürür qıraqdan daş qoyur, basır. Başqasına badalaq gəlmədi. Dil pəhləvanıymış da. Mübarizə aparmasan yaşamaq mümkün deyil. Bu toyu mübarək eylə, Allah bu toyu mübarək eylə. Mübarizə aparmalıdır. Çərçivələr, belə deyək, içərisində döyüşsünlər.